Kasıbını aç vaxtında vəziyyətdən çıxış yolu nə ola bilər? Bugün üçün kredit almaq. Daha yeni kredit sistemi ilə tanış olan vətəndaşlarımız bir balaca problem olan kimi üst tutur banklara. Banka kredit almaq üçün gedən şəxs kör-körünə verilmiş bu fürsətdən yararlanmağa çalışır. Amma maraqlı olan bir şey var. O kreditin ödənmə anı. Bax, burada aləm dəyir bir-birinə. Əlbəttə ki, ölkə siyasəti üçün kredit önəmli bir amildir. Amma doğru zamanda və doğru yerdə istifadə şərti ilə. Ən önəmli məqam isə kredit götürülən zaman o kreditin ödənilməsi də nəzərdə tutulmalıdır. Kör-körənə kredit haqqından istifadə bugün Azərbaycanda banklara qaytarılan kreditlərin həcminin 1 milyard manatı keçməsinə səbəb olub. Bu haqda Mərkəzi Bank məlumat yayıb. Belə ki, verilən məlumata görə ödənilmə vaxtı keçmiş, amma qaytarılmayan kreditlərin miqdarı əvvəlki ilin eyni dövrü ilə müqayisədə 10% çoxdur. İqtisadçı ekspert Vüqar Bayramovun sözlərinə görə alınan kreditlərin vaxtında qaytarılmamasının səbəblərindən biri də Azərbaycandakı bankların kreditləri yüksək faizlə vermələrdir. Yəni, Amerika problemlərdən qaldırması üçün bankların təkdir etdiyi faiz dərəcəsinə yenidən baxması olduqca vacib. Yüksək faizlər problemli kreditlərin həcminin artmasına gətirib çıxaracaq. Yüksək faizlər qaldırıcı anlayan yolunda vətəndaşların ödəmə qabiliyyətini yoxlamadan kredit verildikcə təbii ki, bu problemlər genişlənəcək və bu baxımdan təsdiq ki, son illər problemli kreditlərin həcmindəki artımlar bankların kreditlər verən zaman kredit faizlərinin aşağı salınması istiqamətində maraqlı olmaması eyni zamanda vətəndaşların ödəmə qabiliyyətini tam olmaması ilə bağlıdır. Bugün pul hər kəsə vacibdir. Banklar da biznes sahələrini daha genişlətməklə yanaşı bu vəziyyətdən yararlanaraq kredit verərkən lazımı sənədlərə yetəri qədər önəm vermirlər. Hətta sözü gedən vəziyyət xalqın saxta sənəd düzətmələrinə belə şərait yaradır. İqtisadçı ekspert bu işdə isə bankları məsuliyyətli olmağa çağırdı. Vətəndaşlar ödəmə qabiliyyətinin tam olaraq yoxlanmaması və bu baxımdan komersiyal bankların kredit verməsi asanlaşdırılması vətəndaşların kreditləri olan marağın artmasına gedib çıxarmışdır. Hər halda kredit belə doğru zamanda və doğru yerdə istifadə olunmalıdır. Ödəyə bilməyəcəyi pul alanlar üçün isə kredit də çıxış yolu ola bilməz. Zümrüd Cavadova, Vizyon TV.